Vehhabilik, əqideler 1. Vehhabiliğin əsas etiqadi üsulları hansılardır? Şəfaət barəsində vehhabilərin nəzəri nədir? Əslində İbn Teymiyyənin əqidəsi olan vehhabi təfəkkürü əsasən tövhid ilə şirkin arasında müəyyən bir sərhəd təyin etməklə əlaqədardır. İbn Teymiyyə və onun ardıcılarının fikrincə, müsəlmanların arasında çoxlu şirk növləri, xüsusilə ibadətdə olan şirk nüfuz etmiş və onları tövhiddən uzaq salmışdır. Buna görə də İslami cəmiyyətlərdə yayılmış müxtəlif şirk nümunələrini üzə çıxarıb, onu başqalarına da tanıtdırmaq lazımdır. Əməl məqamında da bu kimi təzahürlərlə ciddi mübarizə aparılmalıdır. Tövhid və şirk məsələsi İslamda ən mühüm etiqadi məsələlərdən biridir. Çünki İslam tövhid dini olduğu üçün şirki qadağan edir. Bütün İslami məzhəblər bu nəzərdə yekdil fikrə malik olub, özlərini müvəhhid, yəni tək Allahlı hesab edirlər. Amma ayrı-ayrı vaxtlarda müsəlmanlar arasında bəzi şəxslər tapılmışdır ki, bəzi firqələrin əqidə və rəftarlarını şirklə qarışmış hesab etmişlər. İbn Teymiyyə, İbn Əbdülvəhhab və onların ardıcıları bu barədə ifratçı nəzəriyyələr irəli sürərək öz müasirlərinin hamısını şirkdə ittiham etmişlər. Onlar öz fikirlərini isbat etmək üçün müsəlmanların əməl və rəftarlarından bir çoxunu öz müddəalarına şahid gətirərək şirk nümunələrini rədd etməyə çalışmışlar. İbn Teymiyyə deyir, Peyğəmbərlərin risalətində çatdırılmalı olan tövhid prinsipi, ilahilik prinsipini yalnız Allaha məxsus edir. Yəni, bəndə şəhadət verir ki, Allahdan başqa heç bir məbud yoxdur. Nəticədə Allahdan başqa heç kəsə ibadət və heç nəyə təvəkkül etməməli, onun xatirinə olmadıqda heç bir şəxsi sevməməli, onun xatirinə olmayan heç bir kəslə düşmənçilik etməməli və heç bir iş onun razılığı olmadan yerinə yetirilməməlidir. Bu deyilənlərin hamısı Quranda Allahın özü üçün ispat etdiyi tövhidi əhatə edir. Buna əsasən sadəcə olaraq Allahın vahid olmasına etiqad bəsləmək, yaxud vahid Allahın dünyanın xaliqi olduğuna inanmaq, həmçinin Allahın sifətlərini etiraf etmək və onu eyblərdən pak bilmək tövhid sayılmayacaq. Yalnız o vaxt tövhid sayıla bilər ki, Allahdan başqa heç bir məbudun olmamasına, yalnız Allahın ibadətə layiq olmasına şəhadət versin. İbn Teymiyyə və onun ardıcılları inanırdılar ki, Allahdan başqasından kömək istəyib onun qarşısında kiçilmək, Peyğəmbər və övliyalardan şəfaət diləmək, imamların və peyğəmbərlərin qəbirlərini ziyarət etmək, onların məqbərələri qarşısında qurbanlıq kəsib nəzir etmək və namaz qılmaq, onlara təvəssül etmək, övliyaların qəbirləri üzərində hər hansı bir bina inşa etmək və s. məsələlər tövhidlə ziddir və şirkin aşkar nümunələrindən sayılır. İndi isə İbn Teymiyyənin və ümumi şəkildə Vəhhabi məzhəbinin müsəlmanların tövhidlə zidd olan şirk və küfür sayılan əməl və əqidələri barədə irəli sürdükləri nəzərləri araşdırırıq. 1. Şəfaət. Vəhhabilərin nəzərində şirkin bariz nümunələrindən biri hesab olunan ən mühüm məsələ peyğəmbərlər və övliyalardan şəfaət diləməkdir. Onların əqidəsinə görə Allah övliyalarının və peyğəmbərlərinin dünyada şəfaət etməsinin heç bir təsiri yoxdur. Bu, yalnız axirətdə, özü də yalnız Allahın izni ilə mümkündür. Buna əsasən, bəndələrin özləri ilə Allah arasında müəyyən şəxsləri vasitəçi qərar verib, onlar üçün şəfaət etməsini istəməsi şirkdir və Allahdan başqasına ibadət hesab olunur. Buna görə də bəndələr yalnız Allaha dua edərək belə deməlidirlər.
ilahi, bizim Peygamberimiz Muhammed'i sallallahu aleyhi ve aleyhi ve sellem veya özünün sair salih bendelerini yahut meleğleri kıyamet gününde bizim şefaatçimiz karar ver. Lakin bizim ey Allah'ın Resulü yahut ey Allah'ın velisi senden istirem ki benim baremde şefaat edesen. Yahut buna okşar cümleler demeye hakkımız yoktu. Çünkü Allah'tan başka hiç kesin şefaat etme kudreti yoktu. Demeli eğer hal hazırda berzah aleminde olan peygamberden böyle bir şey istenilse şirk hesab olunacak. Etraflı məlumat üçün bax, Məhəmməd ibn Əbdülvəhab Əl-Hədiyyətü Səniyyə. Vəhabilər bu əqidələri əsaslandırmaq və doğrultmaq üçün aşağıdakı Quran ayələrinə istinad edirlər. Allah Taala buyurur, şübhəsiz ki, məscidlər Allaha məxsusdur. Allahdan başqa heç kəsə ibadət etməyin. Cin 18. Buna görə də Allah dərgahından başqa heç bir yerdə səcdə və ibadət olmaz. Əgər duada hər hansı bir şəxsi Allahla şərik etsək, şirkə mübtəla olarıq. Başqa bir ayədə şəfaət yalnız Allahın izin və icazəsi ilə mümkün hesab edilib. Kim Allah yanında onun icazəsi olmadan şəfaət edə bilər? Bəqərə 255. Digər bir yerdə Allah Taala buyurub. Onlar yalnız Allah'ın razı olduğu şəxslər üçün şəfaət edərlər. Başqası üçün yox. Ənbiya 28. Buna əsasən razılığı Allah'ın özündən tələb etmək lazımdır. Başqa bir ayədə isə belə oxuyuruq. Qiyamət günündə Allah tərəfindən əhd peyman alınan şəxslərdən başqa heç kəs şəfaətə nail olmaz. Məryəm 87. Deməli, şəfaət Allahın izni ilədir. Özü də qiyamət günündə olacaq. Tənqid və araşdırmalar. Birinci məsələ. İlahi övliyaların və peyğəmbərlərin şəfaəti Allah dərgahında dua və yalvarışdan başqa bir şey deyil. İlahi övliyalar Allah dərgahında malik olduqları yüksək məqam sayəsində günahkar insanların barəsində dua etdikləri zaman Allah tərəfindən daha tez qəbul olunur və həmin günahkar şəxs ilahi məğfirət və rəhmətə nail olur. Buna əsasən şəfaət dua və istiğfar mənasında olsa, nəinki ilahi övliyalardan, hətta hər bir mümin şəxsdən dua etməsini xahiş etməkdə kim şübhə edə bilər? Adi bir müsəlman peyğəmbərdən yaxud sair ilahi övliyalardan şəfaət istəyirsə, həqiqətdə hacət tələb etmir. Əksinə, onun barəsində istiğfar və dua etməsini xahiş edir. Başqa sözlə desək, ondan istəyir ki, Allah dərgahında olan məqamına diqqət yetirməklə, Allahın əvəzinə onun hacətini yerinə yetirib günahlarını bağışlanmasını deyil, Allahdan onun üçün istiğfar, yəni bağışlanma diləyib, onun hacətini istəməsini diləyir. Bu, o haldadır ki, Allah Taala Quran-ı Kerimdə Peyğəmbərdən istəyir ki, özü və möminlər üçün Allahdan məğfirət və bağışlanma istəsin. Bil ki, Allahdan başqa heç bir tanrı yoxdur. Həm öz günahlarının, həm də mömin kişi və qadınların günahlarının bağışlanmasını dilə. Məhəmməd 19. Allah Taala başqa bir ayədə vəd verir və buyurur ki, əgər peyğəmbər günahkarlar üçün məğfirət və bağışlanma istəyərsə, Allahın tövbə qəbul edən və rəhimli olduğunu görərlər. Əgər özlərinə zülm edən kəslər sənin yanına gələrək bağışlanma istəsələr və peyğəmbər də onlar üçün bağışlanma istəsə, Allahın tövbələri qəbul edən və mehriban olduğunu görərlər. Nisa 64. Əgər şəfaət istəyən şəxs, şəfaət edəndən yalnız Allahın öhdəsində olan bir işi istəyirsə, bu düzgün ola bilməz. Çünki şəfaət istəyən, şəfaət edən şəxsdən onun hacətinin rəva olunmasını deyil, yalnız onun barəsində dua etməsini istəyir. İkinci məsələ.
Duada Allah'la yanaşı bir kəsi çağırmayın deyilməsinin səbəbi budur ki, Allah Taala özü bu işi qadağan edib. Bu sözdə rədd olunur, çünki şəfaət, şəfaət edənlə şəfaət olunanın dua və istəyində yanaşı olmasıdır. Çünki şəfi cüt mənasındadır, yəni insan öz hacətinin rəva olunmasında özünü müqabil tərəfə yanaşdırır ki, onunla müştərək şəkildə Allahdan hacətini istəsin. Buna əsasən şəfaət Allah Taaladan istənilən bir dua və hacətdir. Şəfi Allahdan dua edərək istəyir. Nəinki dua edən, duada bir kəsi Allahla şərik edir. Deməli, əgər ayəyə diqqət edilsə, aydın olacaq ki, bəndə dua edən zaman Allahdan başqasını ona şərik etsə, bu iş qadağan edilmişdir. Məsələn, əgər bir kəs, ya Rəsulallah, səndən və Allahdan istəyirəm ki, mənim günahımı bağışlayasız desə, bu halda Peyğəmbəri də öz duasında Allahla şərik etmişdir. Halbuki şəfaət diləyən şəxs sadəcə olaraq Peyğəmbərdən, yaxud başqa bir ilahi övliyadan onun barəsində dua etmişdir. Və Allahdan onun üçün bağışlanma istəməsini diləyir. Üçüncü məsələ, əgər Allah Taala şəfaət icazəsini və bu işə ləyaqəti Peyğəmbərə və s. ilahi övliyalara vermişsə, onlardan şəfaət istənilməsinin caiz olmaması, yəni qadağan olması necə mümkün ola bilər? Halbuki Allah Taala Qurani Kərimdə Peyğəmbərə buyurur, onların barəsində dua et, çünki sənin duan onların qəlblərinə aramlıq bəxş edir. Tövbə 103. Başqa bir ayədə buyurulur, bir kəs başqasının barəsində yaxşı şəfaət edərsə, şəfaətdən onun da bir nəsibi payı olacaq. Nisa 85. Əgər bir möminin başqa bir mömin barəsində yaxşı şəfaəti caizdirsə, mömindən şəfaət və dua istəməsi də caiz olacaq. Əgər şəfaət istəmək qadağan bir iş və ya şirk olsaydı, şəfaətə icazə verilməsi də əbəs bir iş olacaqdı. Dördüncü məsələ. Vəhabilər inanırlar ki, Allah bütpərəstləri ona görə müşrik və kafir kimi təqdim edib ki, onlar bütləri Allah yanında şəfaətçi bilərək deyirdilər. Biz bu bütlərə ona görə pərəstiş edirik ki, bizi Allah dərgahına yaxınlaşdırsınlar. Buna görə də Allahdan başqasını vasitəçi və şəfi qərar vermək şirk və küfr hesab edilmişdir. Amma bunun cavabında deyilməlidir ki, Peyğəmbərin şəfi qərar verilməsi, bütlərin şəfaətçi qərar verilməsi ilə tamamilə fərqlənir. Çünki bütpərəstlər bütləri Allaha yaxınlaşmaq üçün bir vasitə qərar verərək onlara ibadət edirdilər. Belə ki, Quran aşkar şəkildə bu məsələni çatdırır. Halbuki şəfaət istəyən şəxs şəfaət edənə ibadət etmir. Beşinci məsələ. Müsəlmanlardan heç biri, hətta vəhabilərin özü belə, Peyğəmbərin və ilahi övliyaların şəfaət etmə haqqına malik olduqlarını inkar etmirlər. İndi biz soruşuruq ki, günahların bağışlanması üçün şəfaətçi olan şəxs Allahla şərikdir, yoxsa günahların bağışlanmasında şəfaət olunan şəxslə şərikdir? Aydındır ki, birincini qəbul etmək olmaz, çünki o, şirkdən başqa bir şey deyil. İkinci qismdə sair müsəlmanların etiqad bəslədiyi bir məsələdir. Bundan əlavə, dünya ilə axirət arasında fərq qoymaq və yalnız axirətdə şəfaətə inanaraq dünyada onu inkar etmək düzgün ola bilməz. Çünki əgər dünyada şəfaət istəmək və şəfaətin özü şirkdirsə, axirətdə də şirk olacaq. Altıncı məsələ. Peyğəmbər dünyadan köçür bərzəx aləmində olduğuna görə ondan şəfaət istəməyin heç bir təsiri ola bilməz. Bu iddianın cavabı bundan ibarətdir ki, o həzrətdən, yaxud hal-hazırda dünyadan köçmüş ilahi övliyalardan şəfaət istəmək həqiqətdə onların cisimlərindən yox, onların yüksək məqamda olan ruhlarından şəfaət istəməkdir.
Bir çox Quran ayələrindən aydın olur ki, insanın həyatı öldükdən sonra da davam edir. O cümlədən Ali İmran suresinin 169-170-ci, Bəqara suresinin 154-cü, Müminun suresinin 46-cı ayələri buna misaldır. Suallar və tapşırıqlar. Vəhabilər tövhidi necə tərif edirlər? Vəhabilərin şəfaət barəsindəki nəzəri necədir? Vəhabilərin şəfaət istəməyin müşriklik olması barəsində olan dəlilləri nədir? Şəfaətin tərifini deyin. Şəfaətin tərifinə diqqət yetirməklə vəhabilərin dəlillərini araşdırın. Bütpərəstlər tərəfindən bütlərin vasitə qərar verilməsi ilə müsəlmanlar tərəfindən peyğəmbər və ilahi övliyaların şəfaətçi qərar verilməsi arasında nə kimi fərq var? Quran ayələrinə əsasən ilahi övliyalardan diri olduqda və ya ölümlərindən sonra şəfaət istəməyin fərqi varmı?